videoda Meos 1 haqda danışdıq. İndi isə Meos 2-yə keçid alırıq. Burada belə bir sual ağlınıza gələ bilər. Mitoz bölünmədən sonra iki meos bölünmə arasında dincəlmə müddəti olaraq bir interfaza var mı? Bəli, bəzən isə xeyir. İnterfaza 2-də dincəlmə müddəti mümkündür. Bu hüceyrənin növündən asılı olaraq dəyişir. Bu səbəbdən bura interfaza 2 yazıram. Bunu dincəlmə müddəti olaraq qəbul edə bilərik. Daha sonra meos 2-yə keçid ala bilərik. Bununla da meos bölünməni tam olaraq bitirmiş olacağıq. Deməli, meos 2 profaza 2 ilə başlayacaq. Profaza 2-də 2 hüceyrə ilə işləyəcəyik. Həmin hüceyrələr meos 1 bitdikdən sonra formalaşmışdı. Gəlin hüceyrələri çəkək. Gördüyünüz bu hüceyrələrdən biri, bu isə digəridir. Profaza 2 də, profaza 1 də mitoz bölünmədəki profaza 1 kimidir. Gəlin mərhələləri bura qeyd edək. Bu danışdığımız profaza 2-dir. Nüvə pərdəsi yenidən həll olur. Gəlin parçalanan nüvə pərdəsinin təsvirini çəkək. Xromosomlar yenidən daha sıx şəkil alır. Daha sıx şəkil aldıqlarını bu formada göstərə bilərik. Uç hissəsinə bir qədər al-qırmızı rəng qataq. Bunlar profaza 1-dən gələn xromosom çarpazlaşmasından gələn xromosom qalıqlarıdır. Digər xromosomu da təsvir edək. Bu bir qədər qısa olacaq. Daha bir xromosom şəkli də çəkək. Çəkirik. Burada xromosom çarpazlanmasından qalan izləri görə bilərik. Burada isə daha qısa olan narıncı xromosomu çəkirik. Xromosomlar sıxlaşdılar. Bu hüceyrələrin hər birində iki xromatidli xromosomlar yarandı. Yəni ikiləşmə baş verdi. Hüceyrənin əks qütüblərinə doğru yayılmağa başladı. Əslində bu mərhələ mitozdakı profaza mərhələsinə çox oxşayır. Artıq metafaza 2-yə keçə bilərik. Metafaza 2. Gəlin iki hüceyrəni burada çəkək. Bu birincisi, bu isə ikincisidir. Burada bir ox çəkək. Digər mərhələyə keçid alırıq. Beləliklə biz sonrakı mərhələyə, metafaza 2-yə daxil oluruq. Bunun mitoz bölümündəki betafaza mərhələsinə olduqca oxşar olduğunu təxmin edə bilərsiniz. Əslində, meos 2-də baş verənlər, mitozda baş verənlərlə demək olar ki, eynidir. Deməli, metafaza 2-də bizim sentromlarımız qütüblərə doğru yayılır. Yəni, bu sentromlar qütüblərə doğru yayılır. Mən bunu 2 dəfə edəcəm. Çünki bu 2 hüceyrə üzərində izah edirəm. Nüvə membranı artıq parçalanır. Sıx xromosom kütləsi burada ekvator boyunca sıralanır. Təxminən bu şəkildədir. Gəlin bütün al-qırmızı olanları çəkək. Bu, burada mövcud olan ən uzunudur. İçərisində bir qədər narıncı var. Gəlin bura bir qədər narıncı rəng əlavə edək. Bu zaman daha qısa narıncı xromosomumuz olacaq. Bu hüceyrədə narıncı xromosom daha böyük olanıdır. Bura bir qədər çəhrayı əlavə edək. Bu və burada mavi rənglə işarələdiyim vətərlərimiz də var. Mavi rənglə göstərməyə davam edəcəyəm. Vətərlər sentrosomları qütüblərə doğru itələyir. Lakin eyni zamanda onlar bu prosesi kinetoxorlarda xromosomlara birləşərək icra edirlər. Kinetoxorlar da bu şəkildə proses baş tutdu. Bu gördüyünüz birləşmiş iki bacı xromatididir. Onlar bizim sentromerlərimizdir. Gəlin hamısını bu şəkildə çəkək. Təxminən belə bir təsvir alınmalıdır. Biz anafaza 2-yə hazırıq. Burada hər şey bir-birindən ayrılmağa başlayacaq. Burada baş verənlər də eynilə mitozdakı anafazada olanlara oxşayır. Gəlin anafaza 2 yazaq. Bu hüceyrələri yenidən çəkirəm. Bunu 2 dəfə daha artıq çəkmək lazım gələcək. Çünki hüceyrəmiz artıq 2 ayrı hüceyrə oldu. Bu gördüyünüz bir hüceyrə, bu isə digər bir hüceyrədir. Burada isə bir sentrosom,
2 sentrosom, 3 və 4 ədəd sentrosom çəkdik. Lakin əsas bir məqam diqqəti cəlb edir. Bu, niyə mitozdakı anafazaya oxşar olduğu halda meyoz 1-dəki anafazadan fərqlənir? Mitozda olduğu kimi bacı xromatidləri parçalayacağıq ki, onlar daha sonra qız xromosomlara çevrilsin. Onlar birləşdiyi zaman, yəni iki xromatid bir-birinə bağlandığı zaman bir xromosom əmələ gətirir. Lakin onlar burada ayrılacaqlar. Burada olanlar bu istiqamətə, bu isə digər istiqamətə ayrılacaq. Bu hissəyə bir qədər al-qırmızı rəng qatmışıq. Daha sonra qız xromosoma çevrilməli olan bacı xromatidlərin biri yuxarı istiqamətə, digəri isə aşağı istiqamətə doğru ayrılır. Gəlin, ətrafda mövcud olan vətərləri də çəkək. Mikrovətərlər bu proseslərin icra olunmasında mühüm rol oynayır. Lazım gəldiyində hüceyrələri müvafiq yerə daşıyırlar. Bütün bu proseslər bu hüceyrədə baş verir. Bu hüceyrədə bu gördüyünüz xromatid aşağıya doğru istiqamət alarkən bu biri yuxarıya doğru istiqamət alır. Bunun kənarında kiçik narıncı rəngdə göstərilmiş bir hissə var. Gəlin bunu çəkək. Narıncı rəngdə göstərilmiş kiçik bir hissə daha sonra yenidən əvvəlki bacı xromatidlərdən, yəni sonradan qız xromosoma çevrilmiş bacı xromatidlərdən biri buraya doğru istiqamət alır. Gəlin indi də vətərləri çəkək. Dəfələrlə qeyd etdiyimiz kimi, bu vətərlər çox mühüm rola malikdir. Onlar uzanıb qısalaraq xromosomları qütüblərə doğru hərəkət etdirirlər. Onlar xromosomlara kinetoxorlardan bağlanır, yəni bu hissədən. İndi telefaza 2-yə keçə bilərik. Telefaza 2. Bu mərhələdə bizim 2 hüceyrəmiz 4 hüceyrəyə parçalanacaq. Bu telefaza 2-dir. Bu mərhələdə sitokinez həyata keçir. Burada hüceyrə 4 hüceyrəyə parçalanır. Sitokinezin baş verməsini göstərməyə çalışıram. Yuxarıdakı bu hüceyrəyə bir xromosom təsviri çəkək. Bu hissəsinə bir qədər al-qırmızı rəng əlavə edək. Bundan sonra qısa olanı al-qırmızı rəngləyək. Bu zaman onlar xromatidə çevrilməyə başlayırlar. Daha sonra bu gördüyümüz xromosom öz xromatid formasına çevrilməyə başlayır. Bu gördüyünüz bura gəlir. Bu öz xromatid formasına çevrilir. Bu xromatid formasına çevrilir. Bu və bu da həmçinin. Həmçinin bunu da göstəririk. Bu gördüyünüz də xromatidə çevrilir. Bu uzun al-qırmızı olan da xromatidə çevrilməyə başlayır. Bu zaman nüvə pərdəsi yenidən formalaşmış olur. Vətərlər parçalanır. Gəlin, sentrosomları çəkək. Onlar nüvə membranının xaricindədirlər. Son olaraq hüceyrə bölünür və sitokinez baş verir. Artıq biz 4 hüceyrəyə malik olduq. Bu hüceyrənin hər biri haploid sayda olur. Onların hər biri 2 xromosomdan ibarətdir. Burada diploid say 4 idi. Rüşeyim hüceyrəsi 4 xromosomdan ibarət idi. Yəni 2 homoloji xromosomdan. İndi meydana gələn qametlər üçün vəziyyət başqadır. Yəni qametlər bu gördüyünüz qametlərdir. Onlar haploid saydadılar. Lakin biz meyoz 2 prosesinə haploid sayda başlamışdıq. Bu səbəbdən biz meyoz 2-ni mitoz ilə müqayisə edirik. Bu mərhələ meyoz 2-yə aiddir. Mitozdakı kimi xromosom sayını qoruyuruq. Bu gördüyümüz meyoz 2-dir. Haploid sayda maddə ilə başladıq və haploid sayda maddə ilə bitirdik. Burada olduğu kimi bu qametlər artıq mayalanma üçün hazır haldadılar. Bu hüceyrələrin hər birində 2 xromosom var. Bunlar homoloji xromosom deyil, başqa genləri kodlaşdırırlar. Bundan sonra onların
hər biri bir sperma hüceyrəsi ilə birləşir. Yəni sperma hüceyrəsi bir yumurta ilə birləşir və bunun nəticəsində onlar diploid sayda xromosom yığımı əmələ gətirirlər. Yeni hüceyrədə homoloji cütlüklər meydana gəlir. Bunlar cinsi reproduktivlik dövründə lazım olur.